Hoş gör diğer birinizi. Bu videoda ben size son günler az qala ölkənin bütün informasiya resurslarının, internet, televiziya vesairenin gündemini zəbt etmiş Elm ve Təhsil Nazirliyinin briefing zamanı Təhsil Naziri Emin Əmrullayevin səsləndirdiyi fikirlərin kontekstdən çıxarılaraq və yaxud da ki, olduğu kimi təqdim edilməsidir. Bu videoda mən sizlərə AK Parti'nin rəhbəri Tural Abbasının həmin sözü gedən çıxışla bağlı fikirlərini təqdim edəcəyim. Videonu sonradan izləyin və baxın görün Elm və Təhsil Nazirliyinin səsləndirdiyi fikirlər həqiqətən də Azərbaycan xalqını təhqir etmək anlamına gəlir, yoxsa yox. Bu videonun müzakirəsini sizlərin ixtiyarına bıraxıram. Bu arada videomuza keçməzdən əvvəl sizlərdən xahişim ondan ibarətdir ki, kanalımız YouTube tərəfdən bağlandığı üçün yeni kanal açmışıq. Bu bizim yeni kanalımızdır. Rızazadə Turqay müəllimə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. İndi isə həmin söz gedən videonu sizlərin diqqətinə çatdırıram. Bu mənim üçün daha böyük hadisə, bilmirəm indi nə dərəcə doğrudur. Emin Əmrullayevin bir ifadəsi var idi. Mən bilmirəm indi əgər varsa. Düzgün oxumağı mı deyil? Azərbaycanda yaşlı adam, yaşlı dediyim, yəni yaşı 25-də, yəni gənc olmayan adamların təxminən 60% oxuduğu mətndə əsas fikir başa düşür. Bunu deyəndə adamlar çox belə şoka düşür, elə bilirlər ki, biz kimsə nəyisə, mən sadəcə o faktı deyirəm, nəsə? Bəli, o yox, oxuduqlarını başa düşmək məsələsi, bilmirəm, mən bəli, var idi o doğrunu başa düşdüm, yoxsa deyir ki, Azərbaycan əhali, yaşı 25-dən yuxarı, 25 deyir, bəl, bəl, 25-dən yuxarı Azərbaycan əhalisinin 65% oxuduğunu anlaya bilmir. Bu gəlir Azərbaycanın hardasa, yalan olmasın 3-4 milyon, minimum 3-4 milyon da, yəni hesablayanda 3-4 milyon əhalisi eləyir. 3-4 milyon əhali də, yəni sən deməkdir ki, yəni üzr istəyirəm, axmaq deyir, yəni anlamır nə deməkdir. Anlaqsız demək istəyir əslində. Ya anlaqsız psixoloji termindir. Yəni oxuduğunu anlamamaq nə deməkdir, yəni gerizəkalı. Gerizəkalı, ayrıca bu daha çox gerizəkalı deyir. Yəni bu Təhsil Nazirliyinin öz xalqına verdiyi qiymət budur mu yəni sən ki, yəni ki 3-4 milyon oxuduğunu başa düşmür? Ya bu nə demək? Bunun səbəbi nədir? Ya bunun mənasını gözləyirəm. Emin müəllim. Test imtahanındamı, test çocuklardımı, bunlardı hamısı çünki deyirlər ya, test imtahanı dövründən ki bu başlayıb, ondan sonra insanlar tanki robotlaşıblar, daha çox test imtahanları, variantlar və s. onlar beyinləri. O sensə mən işarədə olayımdan bu ifadəni bilmirəm. İndi siz mediada daha olursunuz, daha çox yəni media diqqət edirsiniz. Yəni Emin Əmrullayevin bu ifadəyə bir cavabı varmı? Ki, yəni, nə demək istəmişəm? Yəni, ümumiyyətlə, bunu ayıb sayırım, yoxsa deyib, düz eləmişəm, yaxşı eləmişəm. Əgər belə bir ifadə işlədibsə, nazir olaraq üzr istəməlidir. Yəni, necə yəni, əhalinin 25-dən yuxarı, əhalinin 65% oxuduğunu başa düşmür? Yoxsa bizə mi yanlış veriblər? Yoxsa mən mi, məsələn, ola bizim qeyri ciddi? Bəlkə mətbuatdan oxumuşam bu məlumatı. Mən də onu oxumuşam. Bəli, ümid edək ki, belə bir kontekstdən çıxarılıb. Biz ən azından Təhsil Naziri ilə bir şey deyirsə, bu nə deməkdir? Kimin ayıbıdır o zaman? Yəni. Yox, bu hətta nə dedi? Baxın, bu artıq bilirsiniz, deyir ki, bir şirkət müdürü işdən çıxanda, sizin çıxanım, 3 məktub qoyub təzə şirkət müdürünə. Deyir ki, işin dara düşəndə bu 3 məktubu oxu. Birinci məktubu, bir iş adamı indi şirkət bərbat gündədir, gəlib heç nəyə bacarmır, artıq buna qarşı üsyanlar qalxanda birinci məktubu açır, oxuyur ki, səndən əvvəlki rəhbərliyi pisdə. Başlayır özündən əvvəlki rəhbərliyi pisləmək, 1-2-3 ay belə keçir, yenə şirkət qalxmır, ikinci məktubu açır, baxır ki, yazılıb ki, günahı işçilərin boynuna at, hazırda işləyən. 1-2 ayda belə yola verir, üstündən 1-2 ay keçir, yəni artıq görür ki, vəziyyət kritikdir, üçüncü məktubu açır, yazır ki, sən də 3 dənə məktub yazır. İndi baxın, Emin müəllim artıq bu məsələnin birinci məktubunu açdı. Birinci məktubda nə deyir? Özündən əvvəlkiləri nə deyir? Deyir ki, indi diplomsuz müəllimlərin böyük əksəriyyəti əvvəlkilərdir. Əvvəlki dönəmdə alıblar və hətta onlara diplom verənlər indi dünyada yoxdurlar. Çünki biz deyəndə ki, qanunsuz diplom alanlar var. Biz nə deyirik? Deyir, onda get tut onları. Onlar barədə prokurorluğa müraciət edir. Deyir, ölüblər.
yaxa qutarıb. İkinci mərhələsi nədir? Deyəcək ki, yox, bizdə düzəməli müəllim yoxdur, düzəməli kadr yoxdur. Üçüncü nədir? Artıq iki məktub, özdə üç məktub yazıb getməlidir. Yəni, qardaş, sən vəziyyəti düzəltmək uğrunda nəsə danır. Sən təhsilimiz pisdir, hamısı sən demə, bu saxta diplom alan müəllimlərin günahıymış. A, o yetim müəllim, lap tutaq ki, müəllimin savadı yoxdur, elə tutaq diplomu saxtadır. Bu 4 il gedib gəlib də universitetdə oturub. Məsələn, mənlə eyni vaxtda daxili testinə qəbul olunan uşaqlar var idi ki, onların bəzilərinin diplomu şeydə çıxmırdı TGTK-da. Amma o da mənlə gedib, mənlə gəlib, bir çox dərsləri mənlə yaxşı oxuyub, düzdür ya yox. Yəni, o gedib müəllim evdə dərsini oxuyub gəlib, siz indi burada danışdıqlarınızın hamısını hazırlaşıb çıxmırsınız, yazılar oxuyursunuz, mətnlər oxuyursunuz, sıra gün bulayıb, indi müəllimdir də oxuyur, öyrədir. Sən tələbələrdən öyrən, sən gör tələbələr necə imtihan verir, necə sinifdən sinifə keçir, necə, yəni bunlar hamısı müəllimlərin günahıdır, universitetlərin günahıdır, yəni fakt elədir də, arada da, məsələn, Misir Mərdanovun da axır vaxtlar nə deyir, TGDK-nın günahıdır, TGDK-nın, indi Misir Mərdanova yalvarmış hala gəlmiş ki, valla təhsilimiz o vəziyyətə gəlib ki, deyir, sən Allah, yəni mən yenə Emin Əmrullayev və yaxud da, Şəxslərlə bizim nə işimiz var? Emin Əmrullayev göndərdi, qoydu başqa bir Əli Hüseynov, Hüseyin Əliyev. Heç biri mənim dostum, tanışım deyil. Yəni, sadəcə belə olmaz. Artıq çıxıb millət təqqir edir ki, yaşı 25-dən yuxarı 65% oxuduğunu başa düşmür. Sən özün deyirsən, jurnalist sənə sual verir, baxışın sualınızı başa düşmür. Onda mən də deyim, nazirlərimizdən konkret Emin müəllim sualları başa düşmür. Yəni, nətər olacaq bu? Yəni, olmaz axı, diqqətli olmaq lazım. Siz... Bizim vaxtımızda da hədiyə var idi, ona gördü, indi Sturcabı də hədiyə olmaq. Sturcabı deyir, bizim vaxtımızda da yığılırdı da, yəni klasikadır, klasikan poz. Aha, dəyərli izləyicilər, videonu sizə təqdim etdim və videoda səsləndirilən fikirləri dinlədiniz. İndi videonun müzakirəsini, ümumiyyətlə, nazirin çıxışını və Tural müəllimin çıxışını, hər ikisini sizlərin ixtiyarına buraxıram. Zəhmət olmasa, video ilə bağlı, videoda səsləndirilən fikirlərlə bağlı öz şəxsi, subyektiv fikirlərinizi videonun rəy bölməsində bildirin.